Ərəstun bəy xoş gördük. Ərəstun bəy qoşulur. Hər vaxtınız xeyir. Hər kəs salamlayıram. Bizi izləyənləri ilk növbədə verilişi bəyənməyə, paylaşmağa dəvət edirəm. Kanala dəstək olmağa, abunə olmağa dəvət edirəm. Və ümid edirəm ki, hər halda çalışacağıq ki, siz vaxtınızın hədər getdiyini hiss eləməyəsiniz. Bugün maraqlı müzakirələrimiz olmalıdır. Ən azı buna hazırlaşmışıq. Qurban bəy, sizə də təşəkkür edirəm dəvət üçün, şərait yaratdığınız üçün. Bir daha hər kəs salamlayıram. Mən təşəkkür edirəm Ərəstun bəy. Vaxtlardır, çox sağ olun. Tamaşaçılar adınızı eşidən kimi başlıqdakı restorumuz yazmışdı. Dəfələrlə zənglər oldu ki, bəs bugün mövzu nə olacaq Ərəstun bəy? Bugün nədən danışacaq? Söhbətimizin mövzusunu elan edərdiniz. Tamaşaçılar bilərdilər. Ola bilsin ki, suallar da lazım olacaq. Məmnuniyyətlə. Mən istəyərdim ki, bugün biz Azərbaycanda baş verənlərə bir dərin baxış təqdim eləyək. Çünki Azərbaycan siyasətində baş verənlər, ölkədə baş verənlər, onun müxtəlif aspektləri, siyasi aspekti, iqtisadi aspekti, sosial aspekti, mənəvi, əxlaqi aspekti, bunlar həm regionda baş verən, həm qlobal səhnədə baş verən hadisələrlə çox sıx bağlıdır. Və bu, hər birimizin taleyinə, həyatına birbaşa təsir edən məsələdir. Çünki insanlar çoxlu suallar verirlər. Bu, Ramiz Mehdiyev şousundan bağlı, ondan sonra həbslərlə bağlı, amnistiya ilə bağlı. Bu barədə siz danışdınız, indi də, dünən də danışmışsınız. Təşəkkür edirəm. Mən də bəzi aspektlərinə toxunaram icazənizlə sonra. Yəni, biz hadisələrə baxış ortaya qoymaq istəyiriksə, burada bir bucaqdan baxış yanlışdır, bir pəncərədən baxış yanlışdır. Yəni, Azərbaycanda baş verən hadisələrə sırf Azərbaycanın daxilindən baxmaq, bu məhdud baxışdır. Region hadisələri çərçivəsindən baxmalıyıq, qlobal proseslərin çərçivəsindən baxmalıyıq, Azərbaycana qonşu olan dövlətlərin Azərbaycana münasibəti kontekstində baxmalıyıq və s. Yəni, bax, belə bir, bəlkə bu sadaladıqlarım biraz təsəvvür yaradır, təəssürat yaradır ki, bu bir, haradasa qəliz bir mövzu olacaqdır. Xeyr, qəliz mövzu deyil, əslində kifayət qədər sadə bir mövzudur. Onu məntiqi ardıcıllıqla o zəncirə düzdükdə, hadisələri əlaqələndirdə, əsaslandırdıqda biz görürük ki, nə baş verir. Biz bunu daha aydın görürük. Mən də bunu çalışacağım, təqdim edeyim və əlbəttə bir daha deyirəm ki, bu danışacağım, təqdim edəcəyim baxış, bu bir nəfərin baxışıdır. Mütləq həqiqət deyil, ona iddialı da deyiləm. Düşünmürəm ki, hadisələri hər kəsdən yaxşı anlayıram, yaxşı başa düşürəm. Bu sadəcə mənim baxışımdır. Bax, belə bir mövzu. Ərəstun bəy, deyirsən, səsli yerdə oturmuşsunuz, ərəbə səslər gəlir. Təəssüf ki, var, amma yəni onun qarşısını ala bilməyəcəm, ictimai yerdir bura. Amma ucadan danışaram ki, o arxada qalsın. Yox, ucadan danışmaq lazım deyil. Bəzən səsli küylü insanlar olur. Bilirsiniz, ictimai məkanda bunu irad bildirmək olmur. Ucadan da danışan olur, gülən də, nə bilim, ağlayan da, hər şey. Adam çox pis danışırlar deyənmədən. Mənim birinci sualımızı da versəz, mən bu günləri dostlar, Ərəstun bəy, belə bir yaymışam Facebook səhifəmdə də, Azəfridimdə Facebook səhifəsində. Belə bir yazı var, istədim elə buradan başlayaq. Bu Eşən Musayev adlı bir saxta deputat var. Özü kimi keçmiş saxta deputat Gültəkin Hacıbəyli haqqında belə bir yazı yazıb. Gəlirsən qız, deputatın yazısı adı belə bir yazı yayılıbdır. Və o çox bir, belə deyək də, əsl heydərizmin deputatına layiq dildə yazıb. Bunu mən niyə yaymışam? İstədim elə qısa bu barədə bir fikrinizi biləyim. Dostlar, bir baxın, Ramiz Mehdiyev bugün çox adamın əlində dönüb silaha, həm rəqibini vurmaq üçün silaha, həm də özünün keçmişini unutturmaq üçün, özünün əsl mahiyyətini gizlətmək üçün bir alətə çevrilib. Bu Eşat Musayev adlı deputatçıq, o belə deyim də, mən sizə
bəlkə də Azərbaycan parlament tarixində belə səviyyəsiz bir adam deputat olmayıb. İlk dəfədir bu Elşad Musayev çıxıb ortalığa. Elşən, üzr istəyirəm, Elşad deyirəm mən. Elşən Musayev. Özdə deyəsən adını da qoyub Demokratik Maarifçilik Partiyasının sədri. Azərbaycanda belə bir partiya yoxdur. Bunu siz hamınız bilirsiniz. Amma rejim lazım gələndə belə partiyaları düzür, qoşur. Siz etik, əxlaqi və siyasi baxımdan bu adamın mövqeyinə, Gültəkinlə bağlı münasibətinizi mənə hamınız bilirsiniz ki, mən qadının mənim şəxsən əleyhimə Əli Kərimli, Cəmrə Sənlə bir yerdə apardığı yalan və böhtan kampaniyası 2018-də başlamışdı. Mən heç və bunları bağışlamaram. Yəni mənim üçün bunlar insanlıq dəftərindən silinib. Bu Gültəkin, Əli Kərimin başda olmağından. Amma hər halda bir saxta deputatın başqa bir saxta deputata qarşı belə yanaşmasının sizcə səbəbi nədir və bu cəmiyyətə hansı əxlaqi, siyasi dəyərlər verə bilər? Təşəkkür edirəm Qurban bəy. Bilirsiniz ki, bu mənim sevmədiyim bir mövzudur. Ona görə ki, yəni bu mənasız mövzudur. Amma icazə verin sizin fikrinizə, ifadənizə bir balaca korreksiya təklif edeyim. Əgər siz deputat sözü işlədirsinizsə, orada saxta sözünə ehtiyac yoxdur. Doğru söz, doğru bir şey. Azərbaycanda kimsə durub deyə bilməz ki, bəlkə bir-iki nəfər deyə bilər uzaq başı. Yəni biz onları fəaliyyətdə görmüşük. Mən məsələn Vahid Əhmədovu görmüşəm ki, Qubada çıxdı xalqın qarşısına, oranın deputatı kimi, o bölgənin oğlu kimi, yadınıza gəlir, o qarşı durmanın qarşısını aldı. Və mükafatı da o oldu ki, indi siz parlamentdə deyil, amma hər halda Vahid müəllim bu hərəkətindən göstərdi. Elşad Musayevə gəlincə xatırladım ki, belə bir partiya vaxtilə onun atasının partiyası olubdu və atasından ona miras qalıbdı partiya. Kimin atası? Onun atası partiyanın sədri olubdu əvvəl. Elşən atası. Kimdir atası? Valla, yəni yadımda deyildi, o da bir Musayev idi, onun atası idi. Əvvəlcə partiyanın yaradıcısı, sədri deyilən adam o idi. Ona görə mən həmişə deyirəm ki, xalq parlamentindəki rəyasət heyətinin üzvü vəzifəsini mütləq nəslindən kiməsə ötürəcəm. İndi kimin kasıbın olanından da mənim partiyam yoxdur, deputat mandatım yoxdur. Amma xalq parlamentində yerim var. Görsünüz də deyirlər ki, biz vəzifə üstündə dava edirik, nə bilim, vəzifədən yapışıb qalmışıq. İndi mən də fikirləşirəm ki, yaxşı, bu da vəzifədə, mən də indi nəslindən kiməsə ötürərəm. Uşaqlarım olar, nə bilim, qohum əqrabam olar. Yəni, mən o adamın bir-iki yazısını görmüşəm əvvəllərdə. Açığını deyim, məndə bu ikrah doğuran yazılara maraq olmur. Üsluba maraq olmur. Siyasətçinin bir siyasətçi siması olmalıdır. Əgər siyasətçi deyilsə, amma özünü siyasətçi sayırsa, onun artıq üzərində bir siyasətçi məsuliyyəti yaranır ki, o siyasətçi kimi davranmalıdır. Ritorikası da, leksikonu da, üslubu da siyasətçi üslubu olmalıdır. Bu adamda bunların heç biri yoxdur. Bugün YouTube kanalların birində bir nəfər çıxışında ona qiymət veribdir. Mən o qiyməti təkrar eləmək istəmirəm. Deyir, o partiya sədri adına da, amma qoy deyim də, ləkədir, deputat adına da ləkədir. Mən biraz təəccübləndim ki, Azərbaycandakı YouTube kanallarda belə bir ifadə gedir. İndi o şəxsin adını çəkib hədəfə gətirmək istəmirəm, hörmət elədiyim bir şəxsdir. Amma kişi kimi sözün düzünü deyibdir və mən o fikrə etiraz eləmirəm. Dedi da bunu, Laf TV-də Heydər Oğuz dedi, şair Heydər Oğuz. O böyük şəxsiyyətdir. Yəni bilirsiniz Qurban bəy, o bir vaxt belə bir hadisə olmuşdu. Deməli, səhv eləmirəmsə, Sarkozy ilə Obama, hər ikisi prezident olanda öz aralarında söhbət eləmişdir və sanki mikrofon açıq qalmışdı. Sarkozy deyir ki, bu Netanyahu çox alçaq adamdır. Obama cavab verir ki, sən onu mənə deyirsən, mən az qala hər gün onunla telefonla danışmalı oluram. O vaxtda İsrail müxalifət liderindən soruşdular ki, bu vaxtda nə deyə bilərsiniz? O çox qəşəng belə Yahudi yumor hissindən cavab vermişdi. Demişdi ki, nə lazımdırsa Sarkozy deyib, mənim əlavəm yoxdur. İndi Heydər Oğuzun dediyinə mənim heç bir əlavəm yoxdur.
Qaldı bax bu sizə qarşı kampaniya bilirsiniz ki, mənə qarşı da belə kampanyalar aparılıbdır. Allah hər kəsi getdiyi yolda mənzil başına çatdırsın. Vəssalam, mən bunu deyirəm. Başqa heç bir sözüm yoxdur. Yəni Heydər Oğuz'un da dediyinə heç bir anlamım yoxdur, nə lazımdırsa deyibdir. Bilirsiniz faciə nədədir? Bugün Ramiz Mehdiyev amili bir silaha çevrilibdir və bu silahdan hamı istifadə edir. Hamı. Diqqət yetirmişsiniz, son günlər artıq bu prosesə astrologlar da qoşublar. Birazdan falçı məlahət də bilməm, o deyən sağdır hələ. Ən azı tərcüməyi halında yazılmayıbdır. Allah eləməsin ölüm ili, amma falçı məlahəti də gətirmək olar. Asta-asta cəmiyyəti qarışdırmaq lazımdır. Hamı bir-birinə düşmən olsun, bu onu ittiham eləsin, o bunu ittiham eləsin. Bu ona desin satqınsan, o buna desin xainsən. Və bax, belə bir hadisələrin, istər regional, istər qlobal hadisələrin burulğanında olan bir Azərbaycanda sabah force major situasiya yaranarsa, sual olunur ki, bu xalq kimin arxasınca gedəcək? Bu yaranacaq, o force major mütləq yaranacaq. Ona doğru gedir təəssüf ki, və nəzərə alsaq ki, bugün Türkiyə ilə Rusiya artıq Cənubi Qafqaz uğrunda bir həlledici rəqabət mərhələsinə daxil olublar. Bu açıq görünür. Əvvəl bunun hardasa çox incə sətir altı əlamətləri görünürdü. İndi artıq açıq görünür ki, bu proses gedir və İlham Əliyev də Vaşinqtondan, Moskvadan, nə bilim Tel Avivdən fırlandı, gəldi, yenə çıxdı Ankara'ya. Bilirsiniz ki, Dohada hal-hazırda bu Qəzza ilə bağlı, Fələstin-İsrail münaqişəsi ilə bağlı beynəlxalq konferans keçirilir və Türkiyənin oradakı iştirakına İsrail veto qoyubdu və Azərbaycan da Türkiyə həmrəylik ifadə edərək getməyib o. Və bu göstərir ki, bizim dediyimiz, illər boyu dediyimiz ki, Azərbaycanın bir təbii müttəfiqi var, yeganə müttəfiqi var, bu da Türkiyə Cumhuriyyətidir və bu təbii müttəfiqlikdə bir xalqın iki dövləti olması fenomenindən irəli gəlir, amilindən irəli gəlir. Bizim üçün Türkiyə vacibdir, bizim üçün Türkiyə həmişə vacib olubdur. Və İlham Əliyev də dediyim kimi getdi, Vaşinqtondan fırlandı, gəldi, yenə dayandı Ankara'da, belə görünür. Düzdür, İsraillə də əlaqələri zəiflətmək istəmir. İndi də bir innovativ təhsil mərkəzi yaradırlar, nə yaradırlar, nəysə olsun. Söhbət onda getmir. Dünyada heç bir ölkə təcrid olunmuş şəkildə yaşaya bilməz. İsraillə də əlaqələrimiz olmalıdır. Bilirsiniz, çox təəssüf ki, bu mövzunu çox eybəcər şəkildə istismar elədilər siyasi məqsədlər üçün. Azərbaycan unikal bir ölkədir. Azərbaycan o ölkədir ki, Azərbaycanın tarixində antisemitizm faktı olmayıbdır. Azərbaycan o ölkədir ki, 18-ci ilin mart qırğınları dönəmində erməni silahlı dəstələri təkcə Azərbaycan türklərini deyil, ləzgiləri də, avarları da və Qubada yaşayan yahudiləri də hədəf alıb qırırdı. Və bu xalqlar birləşdi, bu etnoslar birləşdi, bir unikal Azərbaycan xalqı yaratdı. Və bu bizim üçün dəyərdir. Amma bu dəyəri ucuz siyasi istismar predmetinə çevirəndə ki, az qala Azərbaycanda antisemitizmin olmamasının səbəbkarı İlham Əliyevdir, onun apardığı siyasətdir. Bu absurddur. Mən deyərdim, əksinədir bu, tam əksinədir. Bəs İlham Əliyevin bu İsrailə yarınmağı, onun İsrail sevdası, sevgisi əksinə bir ikrah yaradır insanlarda. Antisemitizmi bəli, rəsmən onun bu hərəkətləri ifrat hərəkəti, iğrənc hərəkətləri antisemit əhvalı yaradır cəmiyyətdə. Bəli, bu təəssüf ki, bir qlobal arenada da müşahidə olunur. Bu, bilirsiniz, Avstraliyada çox dəhşətli bir hadisə baş verdi. Hanuka bayramını qeyd edən çimərlikdə, dənizin, okean sahilində qeyd edən Yahudi icmasına 2 ərəb hücum elədi, silahlı, 16 nəfəri qətlə yetirdi, 40-a qədər adam yaralandı və ən dəhşətlisi nə idi? Burada ən fenomenalı nə idi? Başqa bir mühacir Suriya mənşəli ərəb, o silahlanmış, silahlı şəxsi tək silah elədi, özü də yaralandı. Yəni, bu etnik nifrət deyil. Bilirsiniz, bugün Ermənistanla sülh məsələsi çox önəmli bir məsələdir bizim üçün. Son dərəcə önəmli məsələdir. Və yenə biz xalq olaraq ifrata varırıq. 2 qütb formalaşır. Biri nifrətdən əl çəkə bilmir,
biri də artıq başlayır Ermənistana sevgi ishar eləməyə. Elə deyil. Sülh olmalıdır. Sülh mütləq olmalıdır. Sülh ona görə olmalıdır ki, müharibə olmasın. Sülh yoxdursa, deməli müharibə təhlükəsi var. Müharibə varsa, demək sülh yoxdur. Amma bu sülh sevgi və nifrət qütbləri arasında olmalıdır. O qütblərdə olmamalıdır. Yəni, birdən baxırsan, kimsə belə ermənidən artıq erməni olur, kimsə aşırı bir türkçü millətçi olur, nifrət püskürür. Bunlar hamısı yanlışdır. Azərbaycan xalqı ilə erməni xalqı arasında uzun müddət əmin-amanlıq olmayacaqdır. Mən təəssüflə deyirəm bunu. Bu sülh dövlətlər arasında sülh olacaqdır. Müəyyən bir müddətə. Niyə olmayacaqdır? Bu təkcə torpaq mübahisələri, nə bilim, qədim tarix, 5000 il xristiyanlıq belə gəldi, 3000 il Qarabağ belə getdi. Bu deyil. Əziz həmvətənlərim. Bugün Ermənistanda yaşayan erməni xalqının ən azı 3/4-ü kənar ölkələrdən gətirilmiş ermənilərin nəslindən gələn insanlardır. Və bunlar hardan gəlib? İrandan gəlib, Türkiyədən gəlib, Suriyadan gəlib, Livandan gəlib, Rus imperiyası gətirdi 200 il əvvəl. Amma baxın nə baş verir. 50-ci ilə qədər erməni mədəniyyətinə baxsaq, ermənilərin, məsələn, rəqsləri daha çox yaxın şərq üslubunda rəqslər idi, Anadolu üslubunda rəqslər idi. Bugün erməni rəqsləri heç nə ilə Azərbaycan rəqslərindən fərqlənmir. Əksinə, ermənilər öz xalqında, yəni təbliğatçıları nəzərdə tuturam, o xalq, o musiqini, o mədəniyyəti, o sivilizasiya nümunələrini erməniləşdiriblər. Məsələn, erməni gənci toyda Uzundərə oynayır və onu Uzundərə adlandırır. Və deyir, bu erməni rəqsidir. Artıq burada bir sivilizasyon konflikt yaranır. Faktiki olaraq Azərbaycan mədəniyyətinə, və bu da Azərbaycan mədəniyyətidir. Çünki indiki Ermənistan ərazisinə gəlib gətirilmiş ermənilər 20% əhali idi cəmi. Bu harda görünübdür ki, çoxluq azlığın mədəniyyətini götürür. Xeyr, elə şey olmur. Azlıq çoxluğun mədəniyyətini mənimsəyir. Və həmin o müxtəlif mədəniyyətlərdən gələn ermənilər üçün bir ortaq mədəniyyət yarandı. Daha doğrusu yaranmadı. O Azərbaycanlılardan götürüldü. Və indi biz artıq bir sivilizasyon konflikt vəziyyətindəyik. Çünki mədəniyyət, məişət, bunlar hamısı bir millətin, bir xalqın kimliyinin tərkib hissəsidir. Burada artıq biz miras konflikti ilə üzləşirik. Yəni ona görə özümüzü aldatmayaq ki, Azərbaycanlılarla ermənilər arasında sülh olacaq, əmin-amanlıq olacaq, qardaşlıq olacaq. Xeyr, o olmayacaq, heç vaxt da olmayıbdır. Biz özümüzü yuxuya verməməliyik. Amma eyni zamanda biz nifrətə də getməməliyik. Nifrət heç bir xalqa uğur gətirmir. Belə götürək həmin ermənilərin özünü. Yəni, bax, burada biz nə görürük? Biz görürük ki, bölgədə sülh müqaviləsi hələ əldə olunmayıbdır. Biz görürük ki, Türkiyə ilə Rusiya bölgədə bir yarışmaya girib. Mən təsadüfən bu məsələlərdən başlamadım. Biz görürük ki, Amerika Birləşmiş Ştatları sanki bölgədən geri çəkilir. Artıq Zəngəzur dəhlizinin uğrunda Rusiya aktiv mübarizəyə girişir. Biz görürük ki, İran Xəzərin statusu ilə bağlı beynəlxalq konvensiyanı hələ ratifikasiya eləməyə hazırlaşmır. Və bu günlərdə Lavrov da, Rusiyanın Xarici İşlər Naziri, dedi, biz ümid edirik ki, İran 26-cı ildə bunu eləyəcəkdir. Niyə İran bunu istəmir? İran Rusiyanın müttəfiqidirmi? Bəli. Amma gəlin bir ifadəni xatırlayaq. Mən bu ifadəni dəfələrlə işlətmişəm. İranla Rusiya mehriban düşmənlərdir. Onların ortaq maraqları olduğu qədər diametral zid maraqları bəlkə qat-qat çoxdur. Adi bir şey. Hər ikisi böyük neft ehtiyatlarına malik olan ölkədir. Və artıq neft bazarında onlar rəqibdirlər. Hər ikisi Cənubi Qafqaza öz təsirini yaymağa çalışır. Artıq bu məsələdə onlar rəqibdirlər. Və bir çox məsələlər var ki, orada Rusiya ilə İran məhz rəqibdir. Yəni, İran hətta bir əl yeri qoyur ki, biz hələ Qərblə də münasibətləri bərpa eləyə bilərik. Və çox güman ki, eləyəcəklər də. Bugün İran-Qərb münasibətlərinə mane olan faktor Netanyahu faktorudur, İsrail faktorudur.
Bu faktor aradan qalxacaq və o qalxacaq, mütləq aradan qalxacaq. Çünki biz hələ bilmirik 26-cı ildə mən astroloq deyiləm, amma müəyyən ehtimallarımı bölüşə bilərəm sizlərlə. Ola bilsin ki, çox böyük ölkələrin rəhbərləri belə artıq siyasətdə olmasınlar. Böyük ölkələrin prezidentləri əvəzlənsinlər. 26-cı il bir sürətli dəyişiklik ili ola bilər. Və belə dəyişikliklər də daim müharibələrlə, zorakılıqlarla və s. amillərlə müşahidə olunur. Və birdən bu mənzərədə, bu regional, geosiyasi mənzərədə Azərbaycanda bir Ramiz Mehdiyev əməliyyatına start verilir. Təbii ki, birbaşa İlham Əliyevin hakimiyyətin ən yüksək pilləsinin xeyir duası olmadan heç kəs bu prosesə start verə bilməzdi. Qətiyyən, bu qədər bu diskusiya gedə bilməzdi. Və bu zərurətdən yarandı. Hansı zərurətdən? Bilmirəm onu. Bilsəm deyərəm. Ehtimallarım var əlbəttə, bölüşəcəyim sizlərlə. Ramiz Mehdiyev mövzusunun gündəmə gəlməsi Azərbaycanda ictimai, siyasi diskursun qaytarılması deməkdir. Azərbaycan hakimiyyəti bunu istəyirdimi? Əlbəttə istəmirdi. Siz baxın, Ramiz Mehdiyev mövzusuna qədər Azərbaycanın YouTube kanallarında, Azərbaycan mediasında daxili siyasi məsələlərin müzakirəsi yox idi. Ümumiyyətlə, ona veto qoyulmuşdu. Mən özüm dəvət alırdım, çıxış eləyirdim. Məcbur olurdum o qaydaya riayət edeyim ki, həmin o dəvət edən jurnalistləri, kanalları zərb altına qoymuyor. Çünki başa düşürdüm ki, deyəcəyim şeylər problem yarada bilər onlara. Və indi ölkədəki bugünkü iqtisadi vəziyyətdə, bax o təsvir elədiyim regional vəziyyətdə Azərbaycan hakimiyyətini nə vadar etdi ki, o belə bir addımı atsın? Bilərək ki, yəni mən əminəm ki, bilərək, yəni bu qədər savadsız, səriştəsiz deyirlər ki, bilməsinlər ki, bu ölkədə bir ictimai siyasi diskurs mühiti yaradacaqdır. Bir diskusiya şəraiti yaradacaqdır və o da yarandı. Amma biz nə gördük? Bütün buna rəğmən proses müzakirələrdən o tərəfə getmir, müxalifət düşərgəsindən bəzi həbsləri nəzərə almasa. Cinayət işləri qaldırılmasını, o cümlədən Azərbaycan Xalq Parlamentinin rəhbərlərinə qarşı nəzərə almasa. Namizəd Səfərovun Azərbaycan Xalq Parlamentinin dönəm sədri, hörmətli silahdaşımız, həmkarımız Namizəd Səfərovun şərlə, böhtanla həbsini nəzərə almasa. Bax, bütün bu şeyləri götürəndə, nəzərdən keçirilində biz nə gördük? Görürük ki, hakimiyyət bir prosesə start verib, amma onun dərinliyinə gedə bilmir. Ramiz Mehdiyevi hədəf seçiblər. Niyə? Çünki Ramiz Mehdiyev bugün iş başında deyil, dostlar. Nə deyirlər, desinlər. Adam evində oturub. Rasul doğrudan bəyəm Ramiz Mehdiyev hədəf seçilib. Ramiz Mehdiyev adı çəkilir. Maraqlı budur. Haqqında söz deyilir. Həbs olunan müxalif insanlardır. Təbii, mən cinayəti var. Diskusiyanın hədəfini deyirəm, Qurban bəy. Diskusiyanın hədəfi Ramiz Mehdiyevdir. Ramiz Mehdiyev çoxdan iş başında deyil. Onu artıq əvəz eləyən şəxs var. Rusiyanın canişini, hansı ki oturub prezident administrasiyasında o idarə eləyir. Ramiz Mehdiyev dəfələrlə o adamı özünlə Rusiya səfərləri aparıb. Nikolay Patruşevlə görüşlərdə bir yerdə iştirak eləyiblər. Bu Fuad Ələsgərovdur. Bunu açıq deməliyik. Ramiz Mehdiyevin adı çəkilir, Ramiz Mehdiyevə bağlı adamların adı çəkilir, bağlı olduğu iddia edilən adamların adı çəkilir. Bir-birini Ramiz Mehdiyevə bağlayıb ittihamlar eləyirlər. Üzr istəyirəm, danosbazlıq eləyirlər açıq şəkildə. Amma Fuad Ələsgərovun adını heç kim çəkmir. Azərbaycanda hüquq, mühafizə və güc strukturlarını kurasiya eləyən şəxs Fuad Ələsgərovdur. Və Rusiya Azərbaycanda daim güc strukturlarını öz nəzarətində saxlayırdır. Bugün də saxlamaqdadır. Əgər bugün saxlamaqda olmasaydı, Mais Barxudarovu cinayətkardan gətirib yenidən inspeksiya rəisi eləməzdilər. Cinayətkar, demək, polkovnik Validə xanımın övladını qətlə yetirən Teymur Məmmədovu gətirib paradda Qarabağ qəhrəmanı kimi təqdim eləməzdilər. Bunlar hamısı açıq aydın görünən məsələlərdir. Və belə şəraitdə də və bu diskusiya start verilməsinin səbəbi kimi mən
açığı iki səbəbi görürəm. Bunun biri dediyim kimi Rusiya-Türkiyə bölgə savaşıdır. Yəni hələlik bu diplomatik savaşdır. Düşünmürəm ki, Rusiya Türkiyə ilə müharibəyə girə bilər və buna ehtiyacı var və ya Türkiyə Rusiya ilə müharibəyə girə bilər. Bu bir siyasi savaşdır, bir informasiya savaşıdır. Ola bilsin burada iqtisadi komponent də var. Budur, bax bu məsələlərin gündəmə gətirilməsi və İlham Əliyev də burada fürsətdən istifadə edib bütün potensial oponentlərini, real oponentlərini, ola biləcək oponentlərini sıradan çıxarır. Nəticədə isə Azərbaycandakı ictimai siyasi sistem kökündən dağıdılır. Və bu bir dövlət üçün, hətta avtoritar, totalitar dövlət üçün belə təhlükə mənbəyidir. Qurban bəy. Məsələn, baxın, əziz həmvətənlər, bugün Çilidə prezident seçkiləri keçirildi və Augusto Pinochetin xəttini yürüdən, təbii ki, xunta kimi yox, onun o sərt xəttini yürüdən şəxs prezident seçildi. Amma Augusto Pinochet, hansı ki çevriliş eləmişdi, Salvador Allende'ni devirmişdi, onu güllələmişdi prezidenti, qanuni seçilmiş prezidenti və uzun müddət xunta rejimi qurmuşdu Çilidə. O neynədi? O, axıra yaxın şərait yaratdı, siyasi partiyalar meydana çıxdı və seçkini uduzub getdi hakimiyyətdən. Və onu çəkdilər məhkəmələrə, 90 yaşında İspaniya ona həbs qərarı verdi, nə bilim Çili, belə. Axırda insanlar da ayağa durdu, dedilər ki, dayanın da bəsdir. Nə istəyirsiniz bu qoca adamlar? Yəni, Augusto Pinochet kimi bir diktator, bir xunta başçısı belə özündən sonra siyasi sistem qoymaq üçün bu addımları atdı. Mən anlamıram, İlham Əliyev neçə yüz il hakimiyyətdə oturmağa çalışır ki, hazırlaşır ki, o ölkədəki siyasi sistemi yerlə yeksan edir. Mən demirəm o ideal siyasi sistemdir. O necə ola bilərsə, o cür mövcud olan sistemdir. Reallıqlara uyğun sistemdir. Amma bunu dağıtmaq nə verir Azərbaycan hakimiyyətinə? Bəs bunun səbəbi nədir ki, bax, bu prosesə start verilibdir? Bir səbəbini dedim, təbii ki, bu geosiyasi mübarizədir. İkinci səbəbi iqtisadi vəziyyətdir. Azərbaycanda görün nə baş verir. Azərbaycan mediasında hər halda çalışıram, inanım o məlumata. Əvvəlcə deyirlər, Azərbaycan Monqolistandan ət ithal edir. İndi deyirlər, Somalidən də ithal edir. Əzizlərim, Somali acılıqdan əziyyət çəkən bir ölkədir. Görün, Azərbaycan nə gün də olmalıdır ki, Somalidən ət ithal eləsin. Bu biabırçılıqdır, əgər bu həqiqətdirsə. Bəs nədir bunun səbəbi? Bunun səbəbi ölkədə aparılmış, ümumi şəkildə desək, yanlış iqtisadi siyasətdir. Və indi bu yanlış iqtisadi siyasətin fəsadlarını aradan qaldırmaq üçün ən optimal addım atılır. Neyinir? Daxili qoşunlar keçirilir prezidentin tabeliyinə. Ki, sabah insanlar ayağa durub çörək tələb eləsələr, nə bilim, əmək haqqı tələb eləsələr, müavinət tələb eləsələr, daxili qoşunları birbaşa prezidentin tapşırığıyla göndərsinlər ki, onlar gedib o xalqa istədiyini versin, zopa payını versin, desin deyə get evinə. Faktik olaraq o özündən şəxsi qoşun yaradır, da belə çıxır ki. Bəli, bu Rusiyada həmin o Qvardiya, Rosqvardiya modelidir. Artıq onu Daxili İşlər Nazirliyindən ayırdılar və bu da səbəbsiz deyil yeri gəlmişlər. Ona görə məhz ayırdılar ki, Daxili İşlər Nazirliyinə ola bilsin etibar eləmirlər. Çünki o nazirlik də Rusiyanın nəzarətindədir. Və ikinci amil də odur ki, daxili qoşunlar polisdən fərqli olaraq xalqın arasında deyil. Biz düşünməyək ki, polisdə işləyən ən belə çavuşdan tutmuş generala qədər hamı vəziyyətindən məmnundur. Və unutmayaq ki, polis xalqın sıralarından çıxmış insanlardır. Daxili qoşunlar isə daha qapalı kontingentdir. Onların cəmiyyətlə ünsiyyəti məhduddur. Və onları irəli verib, onları istənilən cinayətə təhrik eləmək olar. İstənilən cinayəti törətməyə sövq etmək olar. Və mən istisna eləmirəm ki, tezliklə onun komandanı da dəyişəcək. Mən bunu da istisna eləmirəm. Hətta o daxili qoşunların tərkibi də qeyri-müəyyəndir. Bilmək olmur ki, onlar Azərbaycan vətəndaşlarıdır, PKK-dır, Suriyadan gətirilib, İraqdan gətirilib, ya Rusiyadan gətirilən hansı terror səsləri bilinmir o. Birisi də müəyyən əməliyyatlarda onlar qeyri bir dildə əmr verdikləri də kadrlarda var, qalıbdır arxivlərdə.
Qurban bəy, indi biz keçdik məsələnin, əlbəttə bu şeylər var. Bunu heç kim danmır. Biz məsələnin keçdik iqtisadi səbəblərinə. Gəlin Azərbaycanın dövlət büdcəsini götürək. 2025-ci və 2026-cı il. Təsəvvür edin, bu büdcədə gəlir hissəsində artım cəmi 300 milyon manatdır. Yəni, ortalama 42 milyon manatda 300 milyon, milyard üzr istəyirəm. 300 milyon nə deməkdir? 0,1%. Artım. İndi gəlin görək, Azərbaycan hakimiyyətinin verdiyi informasiyaya görə və bütün beynəlxalq təşkilatlar da onu təkrarlayırlar. Çünki onlar dövlətlərin verdiyi statistikaya istinad edirlər. Azərbaycanda inflyasiya 25-ci ildə güya 5,7% olur. Bu gülünç rəqəmdir əlbəttə. Gülünç rəqəmdir. İnflyasiya nədir? Əziz izləyicilər. İnflyasiya odur ki, siz ilin əvvəlində əti neçəyə alırdınız, ilin sonunda neçəyə alırsınız. Yağı neçəyə alırdınız, sonunda neçəyə alırsınız. İlin əvvəlində avtobusa nə qədər pul ödəyirdiniz, işığa nə qədər ödəyirdiniz, ilin sonunda nə qədər ödəyirsiniz. Bu fərqləri götürdükdə artıq bu rəqəm 5-7% ola bilməz. Ola bilməz. Bu qeyri-mümkündür. Və Amerika kimi ölkədə inflyasiya 3%-dirsə, Azərbaycanda bu necə 5-7% ola bilər? Ola bilməz belə bir şey. Yaxşı, deyək ki, lap 7%-dir. Məsəl üçün. Sual olunur ki, bəs yaxşı, bu gəlirlərin indeksasiyası necə aparılır? 0,1% ilə sən 0,1% artımla sən 7% inflyasiya necə qabaqlayırsan? Buradan görünür ki, ciddi bir problem var. Və bayaq dediyim kimi, Azərbaycan bugün əsas ərzaq məhsullarını ithal edir. Niyə ithal edir? Dostlardan biri bugün dönə-dönə məndən çox yaxın dəyərli dostlardan biridir. İsrarla tələb edir ki, deyir, niyə siz bu su münaqişələri haqqında danışmırsınız? Çünki vaxtı ilə mən birinci dəfə sizdən eşitmişəm ki, gələcək müharibələr su mənbələri uğrunda müharibələr olacaq. Bəli, mən 3-4 il əvvəl bu barədə bir ətraflı çıxışım olub. Hatırlamıram kanalda, səhv eləmirəmsə Laf TV-də idi. Məsələ burasındadır ki, Azərbaycanda ehtiyatları ilə davranmanın özü də yanlışdır. Bir elmi əsaslara söykənmir. Heç bir peşəkar səviyyədə profesionalların iştirakı ilə aparılmır. Azərbaycanda adı Şirin Ələkbərov adlı bir insan olubdur. Kimsə onun adını eşidibsə, yazsın zəhmət olmazsa. Mən görə bilmirəm çatı. İndi görsəz deyirsiniz, Qurban bəy. Kim bilir, adı Şirin Ələkbərov kim olubdur? Çox təəssüf ki, tez rəhmətə gedib, 60 yaşında. İntizarda saxlamayım izləyiciləri, yəqin ki, heç kəs bilmir. Adı Şirin Ələkbərov Azərbaycanda mühəndis kimi təqdim olunur. O, deməli, hidrogeolog olubdur. Su ehtiyatları üzrə onun tərtib elədiyi Azərbaycanın su ehtiyatları üzrə xəritələr internetdə onu türkçə tapa bilərsiniz, rusça tapa bilərsiniz, ingiliscə tapa bilərsiniz. Azərbaycan zaman rast gəlmədi. Sual olunur ki, əgər bir insan Azərbaycanın yeraltı su ehtiyatlarının xəritəsini tərtib edibsə, bir mütəxəssis, Allah ona rəhmət eləsin, niyə o xəritədən bugün istifadə olunmur? Təsəvvür edin, Qurban bəy, Oğuz-Bakı su kəməri çəkildi. Nə baş verdi? Oğuzda meşələri məhv elədilər, ekologiyanı məhv elədilər, kəmərdə də su yoxdur. Sual olunur, bu milyardlarla dollar nəyə xərcləndi? Niyə bu səviyyəsiz belə şəkildə həyata keçirildi? Axı, Azərbaycan Elmlər Akademiyası təkcə İsa Həbibbəyli deyil, Ramiz Mehdiyev deyil. Orada onlarla orta nəsil, yəni orta yaş dedikdə elmdə bu 50 yaş sayılır məsələn. Alimlər var, bütün sahələr üzrə. Niyə bu alimlərin bilgisindən istifadə olunmur? İndi proqnoz verilir ki, güya Azərbaycanın 26-cı ildə ümumi daxili məhsulunun 57%-i qeyri-neft sektoru hesabına təmin olunacaq. İnanan daşa dönsün. O qeyri-mümkün bir şeydir. Amma neft hasilatı azalır. Neftin qiyməti düşür. Çox pis proqnozlar var. Azərbaycanın dövlət büdcəsində 26-cı il üçün neftin qiyməti 65 dollardan götürülür. Bugün neftin qiyməti artıq 55-56 dollardır. Onun 40-a düşməyə ehtimalı da var. Sual olunur ki,
O çatışmayanı hardan götürəcəksiniz? Siz onu da mı kompensasiya eləmək üçün daxili qoşunlara müraciət edəcəksiniz? Qoçu dəstələrinə müraciət edəcəksiniz? Yox, onunla məsələ həll olunmayacaq. Əksinə, onda vəziyyət daha pis olacaq. Və xüsusilə su məsələsi. Kənd təsərrüfatı məhv olubdur. Və su məsələsi haqqında Profesor Zuyevin, Rus tarixçinin möhtəşəm bir məqaləsi olubdur. Təxminən 10 il, 12 il bundan əvvəl. Suriya münaqişəsi, konfliktin tarixi. Orada nə idi problem? Problem o idi ki, Suriyanın əkinə yararlı ərazilərində su qıtlığı yaranır və hökumət körtəbii şəkildə başlayır yeraltı suları istismar eləməyə, özü səmərəsiz. Bununla da səhralaşma artır, bununla da iqlim şəraiti dəyişir, kəndlər müflisləşir, Bəşər Əsədin qohum əqrabası, tayfası başlayır o torpaqları ucuz qiymətə almağa, ac, yalavac kənd əhalisi axır şəhərə. Bu süni urbanizasiya baş verir, nəticəsi bəllidir. Yəni, baxın, belə bir proses gedir ki, sanki bir gözü çıxan qardaşından nümunə götürmək istəyi də yoxdur. Üzr istəyirəm, Ərəstun bəy, son vaxtlar bilirsiniz də, səsim mənim normal gəlirmi? Eşitirirsiniz məni? Son vaxtlar Azərbaycanda kənd yerlərindən quyu qazmaqla bağlı, onun dərinliyindən bağlı müəyyən məhdudiyyətlər qoyulur və icazə tələb olunur. Ola bilərmi ki, hakimiyyət o istəyən təhlükəni artıq hiss eləyib deyə məhz belə bir tədbirlər Qurban bəy, tək el olsun. Kim istəməz ki? Bir kör nə istəyər? İki göz. Biri əyri, biri düz. İndi amnistiya ilə bağlı müxtəlif versiyalar ortaya çıxır da. Mən hətta onu da istisna eləmirəm ki, doğrudan da İlham Əliyev xalqa üz çevirmək istəyir. Tək el olsun. Əlamətləri yoxdur, Ərəstun bəy, mən dedim də, siz açığımla deyirəm, İlham Əliyevin həqiqətən də bu xalqa üz çevirmək istədiyinin sübutu, indi gözlənilən bu amnistiyada Əziz Səmətəli, mən deyirəm təkrar, baxın, bir neçə əlamətinə baxacaqsınız. Birinci icra müddətidir, ən axırıncı maddə. O 4 ay ləğv olub. Əgər 3 günə, 7 günə yenəcəksə, deməli burada nəyisə başa düşdülər. İkincisi, ən vacib elementlərdən, meyarlardan biri də nədir? Amnistiyanın əməllərə tətbiq olunması, yəni istintaq dövründə, məhkəmə prosesində və icra cəza məsələlərində tətbiq edən bağlı. Nəzərdə tutulacaq deyəcək, İlham Əliyev dəyişir siyasətini. Onda biz dəstək verəcəyik. Açıq deyirəm, hamı eşitsin. İlham Əliyev əgər Azərbaycan xalqının o rifahı naminə, Azərbaycanda ləyaqətli həyat tərzi üçün addım atacaqsa, biz ona dəstək verməliyik. Necə ki, müharibədə dəstək verdik. Bunun başqa adı yoxdur. Amma mən Ərəstun bəy açıq deyim, heç bir əlamət görmürəm. Təəssüflə deməliyəm ki, mən də pessimistəm. Hərdən mənə elə gəlir ki, İlham Əliyevin belə bir istəyi yoxdur. Və hərdən də elə gəlir ki, hətta onun istəyi də olsa belə, ən yaxın ətrafı ona imkan vermir. Çünki biz Ramiz Mehdiyev konfliktinin bəzi görünməyən məqamlarına diqqət yetirdikdə, görürük ki, artıq hakimiyyət daxili çəkişmələr də görünür orada. Ramiz söhbəti deyil, Ərəstun bəy, üzr istəyirəm, sözü kəsdim. Bu Ramiz söhbəti deyil. Ramiz 2019-cu ilin oktyabr ayında işdən çıxarıldı. O gündən bu gün nə dəyişibdir ki? Amnistiyadır, qanunlar, bütün bunların hamısının başında duran Fuad Ələsgərovdur. İndi sübut olunur ki, şəxsən Ramizin yoxluğunda əgər vəziyyət dəyişməyibsə, deməli, ya bu Ramiz orada güclü kadrları yerləşdiribdir ki, özü olmayan da dövləti idarə edib. Ya da o da mümkün deyil. Ortalıqda qalanlar Fuad Ələsgərovdur. İlham Əliyev çağırıb bir dənə hüquqşünası. Normal, heç vaxt demirəm. Məsələn, Müzəffər var da bizdə vəkillər arasında, onu da mənə kimi vəkil işləməyə qoymadılar. Müzəffər bəyə çağırsın, desin, ay bala, ki, otur qardaşım burada, Müzəffər şeydən yaşlı böyükdir, İlham Əliyevin önündə. Desin, qardaş, ki, otur burada, mənə də görüm hələ, bu amnistiya qanuna uyğundur yoxsa yox. Bu Fuad Ələsgərov mənə dediyi bu şeylər qanuna uyğundurmu, xalqı marağına uyğundurmu, xeyirdirmi, ziyandırmı, onu başlayacaqlar ki, qardaş, sənin imzaladığı amnistiya deyil. Xalqı da ələ salmaq lazım deyil. Bunu da onu təklif edən Fuad Ələsgərovdur, Ərəstun bəy. Qurban bəy, söhbəti deyil. Sual, niyyət varmı? Biz bu sualın cavabını bilmirik.
əgər burada niyyət xoş niyyətdirsə, deyirlər məsələn 5000 insan həbsxanadan buraxılacaqdır. Və sən onun yerinə 6000 yığmaq istəyirsənsə, onda üzr istəyirəm mən o insanlardan, əlinin papağını və əlinin başına qoymağa ehtiyacı yoxdur. Yox, əgər əlavə 10.000 həbsə atmaq istəyirsənsə, onda daha böyük həbsxanalar tikmək lazımdır, nə bilim, pul ayırmaq lazımdır buna. Yəni, sözüm ondadır ki, ilk növbədə niyyət olmalıdır. O niyyət hələ görünmür. Mən onu görmürəm, açığını deyirəm sizə. Necə onu görüm ki, burada amnistiyadan danışırlar və orada Namizəd Səfərovu şərləyib tuturlar. Burada amnistiyadan danışırlar. Orada jurnalistlərə 10 il, 15 il iş oxuyurlar. Rauf, arasın məsələn danışanda burada Rauf Zeynallıdır, soydaşımız yazır ki, xalqa üst çevirmək necə olur? Vüqar Tofiq oğlunu həbs elədilər. Əli Kərimin Namizəd Səfərin tutulması buna bariz oyuna deyilmi? Yəni, xalqa üst tutdular. Hal-hazırda dostlar 4000-ə qədər bizə baxan var, seriyalan var canlı efirdə. 3849 nəfər YouTube-dadır, 107 nəfər də TikTok-dadır. Mən əvvəla yeni qoşulanların hamısına xoş gəldin deyirəm. Bizə göstərdiyim etimada görə təşəkkür edirəm. Çox sağ olun, minnətdarım. Dostlar, bəyənin və paylaşın. Bəyənin və paylaşın ki, daha çox adam eşitsin və inanın, bizim kanaldan eşitəcəklərinizi heç bir kanaldansa deyən olmayacaq. Ərəstun Oruçludan eşitdiklərinizi heç kimsə deməyəcək. Buna görə yox ki, onlar bizdən savadsız, dağılsızlar. Yox, qətiyyən. Onların arasında bizdən də savadlı adamları var, hazırlıq insanlar var. Sadəcə olaraq Azərbaycanda olanların olduğu siyasi şərtləri xahiş edib nəzərə alın. Biz istəməzdik ki, dostlarımız orada biz deyənlərə deyib öz həyatlarını təhlükəyə atsınlar. Amma bizim borcumuzdur demək. Xaricdə yaşayanların xüsusilə. Şəxsi təhlükəsizliyi belə deyək də təmin olunan adamların danışmaq vəzifəsidir ki, biz öz vəzifəmizi icra edirik. Lütfən bəyənin və paylaşın və kanalımıza maddi yardım göstərməyi də unutmayın. Mən də izləyicilərə təşəkkür edirəm və onların bu etimadını öz məsuliyyətim kimi qəbul edirəm və tam əminliklə deyirəm ki, yalan ifadə eşitməyəcəksiniz burada, yalan təsbit eşitməyəcəksiniz. Qaydaq Azərbaycanın büdcəsinə. Deməli, keçən il Azərbaycanın büdcəsində 20% xərcləri müdafiə və təhlükəsizlik xərcləri təşkil edir. Bu çox böyük rəqəmdir. Yəni, hər 5 manatdan biri hərbi və müdafiə və təhlükəsizlik məsələlərinə xərclənir. Bu il o rəqəm cəmi 1% artıb. Amma dediyim kimi, büdcənin gəlir hissəsi 0,1% artıbdır. Yəni, biz görürük ki, hərbi xərclər də artır. Tamam, deyək ki, artır, ehtiyac var, silahlanmaya ehtiyac var. Başa düşürük, mürəkkəb coğrafiyadayıq. Özüm dedim ki, müharibələr ola bilər, hər şey ola bilər. Amma eyni zamanda bizim hərbiçilərimiz hansı vəziyyətdədir? Onların sosial durumu necədir? Onların maaşları necədir? Mən istəyərdim belə buradan dostumuz, dəyərli həmkarımız Mayor Fərid bəyə, Fərid Qəribova müraciət edeyim. Ki, imkanı olsa o da gəlsin. Bugün olsa, bugün olmasa, sabah qoşulsun. Efirə bu məsələləri müzakirə eləyək. Çünki təhlükəsizlik məsələləri də son dərəcə önəmlidir. İndi burada izləyicilərdən biri sual verdi, ekrana çıxmışdı ki, xalqa üst çevirən prezident daxili qoşunlar mı formalaşdırır? Bəli, dostlar, gəlin burada da pis niyyət axtarmayaq. Lap da deyək ki, pis niyyət yoxdur. Ehtimal eləyək. Hərçənd yenə deyirəm, üzrsə, mən pessimistəm bu məsələdə. Yaxşı, ölkədə haradasa bir ixtiraş törədilirsə, hansısa bir xarici amilin gücündən, proses nəzarətdən çıxırsa, təbii ki, daxili qoşunlar mütləq lazımdır, onların müdaxiləsi lazımdır. Amma bir tək bununla məsələ həll olunmur axı. Zorakılıqla məsələ həll olunmur. Zorakılıq adekvat zorakılıq doğurur və bəzən daha çox şiddət doğurur. Bax, belə şəraitdə mən düşünürəm ki, artıq reallığı hakimiyyət qəbul etməlidir. O anlamalıdır ki, gətirib ölkəni kritik vəziyyətə çatdırıbdır və bu şəraitdə ölkədəki siyasi sistemin olan qalan
elementlərini də dağıtmamalıdır. Ona görə ki, sabah ölkə başsız qala bilər. Bax, bu məsələ var. Ərəstun bəy, çox təəssüf Ərəstun bəy ucadan danışdıqsa qoşulu sollarda da ucadan danışırlar. Necə ki Ərəstun bəy onlara mani olur, onlar da Ərəstun bəy mani olurlar. Çox təəssüf. Bu adamların səsi bütün efir körlüyür. Görünür, normal bir şərait tapa bilmədi Ərəstun bəy. Əslində mən yekunlaşdırdım fikirlərimi. Çox təəssüf ki, belə alındı, üzürlü sayın. Neybi problem deyil. Hal-hazırda bizi 3600 adam YouTube'da izləyir. 105 nəfər də TikTok'da izləyir. Haqqınızı halal edin dostlar, bizə vaxt ayırırsınız. Biz çalışırıq ki, bildiyimiz həqiqətləri deyək, ölkədəki vəziyyəti sizə izah eləyək ki, deyək də hansı vəziyyətdə və çıxış yolları nədir? İndi soruşa bilərsiniz ki, yaxşı dediniz, bunları bildik ki, ölkədə maddi durum belədir, maliyyə durumu belədir, geosiyasi vəziyyətimiz belədir. Bəs çıxış yolları hansılardır? Mən bu barədə danışmamışdan öncə istəyirəm. Belə 3 tamaşaçıların mənə göndərdiyi sual var burada. Ərəstun bəy verirəm, konkret cavab almağa çalışacağım. Ərəstun bəy, Rusiya güclənirmi? Yoxsa mənə belə sual veriblər ki, soruşun ki, Rusiya, Ərəstun bəyin analizindən belə başa düşdü ki, vəziyyət dəyişir və Rusiyanın xeyrinə dəyişir. Hətta Ukrayna-Rusiya cəhbəsində Rusiya o da güclənib ki, Qafqaza başlayıb kəllə atmağa. Xeyr, mən elə düşünmürəm, elə də ifadə eləmədim. Rusiya sadəcə başa düşür ki, öz cənub cinahını qorumaq üçün Qafqazda itirilmiş mövqələrini geri qaytarmalıdır. Çünki Rusiya onu təkcə Azərbaycanda itirməyib, Rusiya Ermənistanda da itiribdir. Qarabağ mübahisəsi, münaqişəsi təkcə Azərbaycana deyil, həm də Ermənistana təzyiq vasitəsidir. O isə Rusiyanın əlindən çıxıbdır. Amma Rusiya üçün Ukrayna, Qaradəniz bölgəsi nə qədər strateji əhəmiyyət kəsb edirsə, Cənubi Qafqaz və Xəzər bölgəsi ondan daha çox əhəmiyyət kəsb edir. İkinci sual, məsələ bu dediyiniz sözlər fikirlə bağlıdır ki, Türkiyə ilə Rusiya Qafqazda dil tapa biləcəkmi və sizcə Rusiya itirdiyi mövqeləri geri qaytara biləcəkmi və belə bir şey nail olsa bu Azərbaycan üçün nə deməkdir? Xeyr, Rusiya mövqələrini bərpa eləyə bilməyəcəkdir. Rusiyanın taktikasında bir təhlükəli amil var. Rusiya əldə edə bilmədiyini dağıtmağa üstünlük verir. Yəni Rusiya Azərbaycanda dağıdıcılıq törədə bilər, Azərbaycanı nəzarətinə qaytara bilməz və bu dağıdıcılığı törətməməsi üçün Azərbaycan hakimiyyəti bugün öz qurumlarını, öz sıralarını Rusiyanın 5-ci kolonundan amansızcasına təmizləməlidir. Amansızcasına. Bəlkə onlarla məmuru, generalı bir gündə istifaya göndərmək lazımdır ki, sabah onlar ölkədə qarşıdurma yaratmasınlar. Bax, əgər çevrilişdən danışırıqsa, mən dəfələrlə belə bu efirdən demişəm ki, tərtər qatilləri çevriliş həyata keçirə biləcək real şəxslərdir. Və onların da qorxacaq yeri var. Qorxacaq yeri həmin o insanlığa qarşı törətdikləri cinayətdir. Və bu səbəbdən də ilk növbədə onlar zərərsizləşdirilməlidir və onları koordinasiya edən siyasi qanat. Üçüncü bir sualdır deməli, bu da mən bayaqdan qeyd eləmişdim. İran-Azərbaycan münasibətlərinin düzəlməsi üçün nə lazımdır sizcə? İran-Azərbaycan münasibətləri bütün bu konstruksiyada ən mürəkkəb elementdir. Bu, İranın bölgəyə öz təsirini yaymaq istəyi ilə bağlıdır. Bu, İranda Azərbaycanlıların hüquqları ilə bağlıdır. Bu, İranın Azərbaycanın daxilində özünə müəyyən bir proksi qüvvələr yaratmaq cəhdi ilə bağlıdır. Bu, İsrail təsiri ilə bağlıdır. Bu, Türkiyə-İran münasibətləri ilə bağlıdır. Və bu, İran-Rusiya münasibətləri ilə bağlıdır. Görün, nə qədər amillər var burada. Mən hesab edirəm ki, Azərbaycanla İran arasında çox ciddi öhdəliklər hər tərəfin, iki tərəfin üzərinə ciddi öhdəliklər qoyan anlaşmalar əldə olunmalıdır və bir-birinin daxili işlərinə qarışmamaq barədə öhdəliklər götürülməlidir. Bu, ən bugün əhəmiyyətli, ən, belə deyək, labüd və zəruri bir məsələdir.
Bu olarsa və o müqavilələrin reallaşdırılması, onların reallaşdırılmasına nəzarət mexanizmi olarsa, Azərbaycanla İran arasında gərginlikdən qaçmaq olar. Amma dediyim kimi, Azərbaycan-İran münasibətlərinə baxın, mən burada 6 amil sadaladım. Bu amillərin hamısının rolu var. Və bütün bunların aradan qalxması, bu eyni ilə dediyim kimi, həmin o Azərbaycan-Ermənistan münasibətləri kimi, bax, o format üzrə baxılmalıdır. Yəni, İran, Azərbaycanlıların, İranda yaşayan, öz vətəni olan, 600 ildir o dövləti idarə edən bir xalqın və imperiya xalqının, bəli, Azərbaycan xalqı, Azərbaycan türkləri imperiya xalqıdır. Onun hüquqlarını tanımalıdır. İran bunu tanımayınca, o münaqişə, potensial münaqişə belə deyə, aradan qalxmayacaqdır. İran Azərbaycanda özünün proksi qüvvələrini yaratmaqdan çəkinməyincə, o təhlükə aradan qalxmayacaqdır. İran Ermənistan vasitəsilə Azərbaycana təsir etmək istəyindən imtina eləməyincə, o münaqişə aradan qalxmayacaqdır. İran Rusiyadakı Azərbaycanlıların arasında Rusiyanın xüsusi xidmətləri ilə, o xidmət orqanları ilə birlikdə əl-ələ verib anti-Azərbaycan qruplar yaratmaqdan imtina eləməyincə, bu aradan qalxmayacaqdır. Və nəhayət, Türkiyə regionda tam möhkəmlənməyincə, bu potensial münaqişə təhlükəsi aradan qalxmayacaq. Qayıdaq yenə daxili məsələlərə. Son vaxtlar çox bir maraqlı proses, yəni siz də əslin vətənlər, hörmətli tamaşaçılar müşahidə edirsiniz. Bilirəm ki, bu prosesləri. Son vaxtlar ad saymaya ehtiyac yoxdur. Hamınız görürsünüz. Azərbaycanın daxilində və xaricində sanki xaricdə yaşayan vətəndaşlarla ümumən kimlərlənsə hakimiyyət arasında bir diyaloğa ehtiyac olduğu barədə mesajlar, səslər yüksəlməyə başlayıbdır. Nə baş verir Ərəstul bəy? Qurban bəy, insanlar yorulublar. Mən belə anlayıram bunu. Gərginlik içində yaşamaqdan, nə bilim, hakimiyyətlə söyüş dilində danışmaqdan, yeri gəlmişən hakimiyyət onlarla söyüş dilində danışır, zorakılıq dilində danışır, ailələrinə təzyiq eləyir. Yəni, istənilən halda mən barış tərəfdarıyam. Amma bu barış açıq olmalıdır, şəffaf olmalıdır. Hansısa əl altından işlər görmək, nə isə qarışdırmaq, nə isə deyək ki, barış naminə bir xidmət göstərmək, bu şeylər çox çirkli şeylərdir və bunun ömrü çox çəkmir. Belə şeylər sonda uğursuzluqla nəticələnir və kimlərsə burada hakimiyyətin vədlərinə, onun, nə bilim, öhdəliklərinə aldanıb gedirsə, sonda ancaq özünü yandırmış olur və ümumi prosesə ziyan vurur. Əslində, bax, bu mesajlar da Azərbaycanın daxilində bir barış görüntüsü yaratmaq istəyindən gəlir. Axı, bu mesajlar hakimiyyətə bağlı şəxslər tərəfindən də səsləndirir. Bilirsiniz, təkcə mühacirətdə olanları yox. Yox, Raif Arifoğlu'nu mən deyiləm. Məsələ, Raif Arifoğlu'nu mən çıxışını gördüm. O birbaşa efirdən müraciət edir, təşrif edirdi. Amma nə dərəcədə bunlar səmimidir? Bu Azərbaycan hakimiyyətinə nə qədər inanmaq olar ki, bunların bu çağırışına xaricdə yaşayan vətəndaşlar reaksiya versinlər? Mən inanmazdım. Mən inanmazdım. Azərbaycan hakimiyyəti belə bir çağırış etməzdən əvvəl o hələ öz daxili problemlərini həll eləməlidir. O daxildən bir homogen olmalıdır, vahid olmalıdır. Biz gəlin bir şeyə diqqət yetirək. Əgər hüquq mühafizə orqanları, güc strukturları Rusiyanın nəzarətindədirsə, bugün anti-Rusiya əhvallı müxalifətə, müxalif qüvvələrə silah tuşları. Biz bunu açıq aydın görürük. Bəs sual, sabah Qurban Məmmədli üzr istəyirəm, vədə inanıb getsə, rəsmi oruclu başqaları və orada çox
sərt, amansız bir münasibətlə üzləşsə, bunun nəticəsi nə olacaqdır? Və bu istisna deyil. Niyə istisna deyil? Mən demirəm ki, hakimiyyət birbaşa tələ qurur. Hakimiyyət özünə nəzarət edə bilmir. Problem bundadır. Bir tərəf deyəcək, hə, gəlsinlər, gəlin gedib inandıracaq İlham Əliyevi ki, hə, yaxşıdır, qoyun belə eləyək, tutaraq bu söhbətləri, bu düşmənçiliyə son qoyaq. O biri tərəf deyəcək, hə, qoy gəlsinlər, gələndə birdən başlayacaqlar şərliyib tutmağa. Narkotiklə, nə bilim, dələduzluqla, əllərində o qədər metodlar var ki, nə qədər ki, Azərbaycan hakimiyyəti xarici təsirlərdən təmizlənməyibdir. Bilirsiniz, tez-tez bizi ittiham edirlər ki, az qala biz oturduğumuz ölkələrin agentləri, şpiyonlarıyıq, nə bilim nə. Amma Azərbaycan hakimiyyətinin daxilində o qədər proksi qüvvələr var ki, o qədər xarici təsirlərin daşıyıcıları olan şəxslər var ki, Azərbaycan hakimiyyəti ondan təmizlənməyib. Təmizlənib Azərbaycan hakimiyyəti, Azərbaycanın hakimiyyəti olanacan bu şeylərə inanmaq olmaz. Ersin Bey, bir sual verməsəm olmur. Belə bu sualı həm də mən tamaşaçılara istəyirəm, hamı düşünsün. Son vaxtlar Azərbaycan hakimiyyəti istər Ramiz Mehdinin simasında, istərsə də bundan əvvəl həbs elədiyi Nəzakət Məmmədovanın simasında sanki Rusiya agentlərinə, belə deyək, Rusiyanın təsir agentlərinə, Rus yönlü adamlara qarşı güya bir siyasət sərgilədiyini göstərməyə çalışır. Siz də fikirləşirsiniz, doğrudanmı malı ilə, canı ilə, milyardları ilə, keçmişi ilə, hətta gələcəyi ilə belə Rusiya bağlı olan, Rusiyadan asılı olan İlham Əliyev, onun ailəsi, onun rejimi Rusiyaya qarşı onun Azərbaycandakı təsir ən azı, hələ demirəm mən agentlərinə, nə bilim, vətənə xəyanət edənlərə, təsir agentlərinə qarşı mübarizə, səmimi mübarizə aparır. Buna nə dərəcədə inanmaq olar? Bu adamın özü, bunun ailəsi, bunun keçmişi, bunun milyardları orada, hər şey bağlı orada, Rusiyadan asıldı bu adam. Doğrudan mı adam Rusiyaya qarşı mübarizə aparır? Necə fikirləşirsiniz? Bu şəxsi maraq məsələsi hakimiyyət marağıdır. Əgər Rusiyadan hakimiyyətə təhdid gəlirsə və yaxud Rusiya qeyri-məqbul şərtlər, tələblər irəli sürürsə, təbii ki, apara bilər. Rusiyadan nə təhdid gəlsə Azərbaycana? İlham Əliyevə şəxsən. Mikrofon. Məsələn, Rusiya ilə şərtlər irəli sürür ki, İlham Əliyev o şərtləri qəbul edəndə, Azərbaycan o şərtləri qəbul edəndə Qərbin də, Türkiyənin də hədəfinə gəlir. Yəni, balans pozulmuş olur. Sual olunur ki, Rusiya qorumaq gücündə olacaqdır mı? Təbii ki, yox. Yəni, Rusiya Ukraynanı bacarmır. Və Qərb, üstəlik Azərbaycanda da cəbhə açsa, bilirsiniz, bugün Qazaxıstanla bağlı Rusiyanın çox ciddi problemləri var. Çünki Qazaxıstan artıq başlayıb NATO standartı silah istehsalına. Və Rusiya da bunu təhdid kimi qəbul edirlər və Qazaxıstan o məsələdə tərəfdaşı Türkiyədir. Yəni, bax, bu, bilirsiniz necədir? Bu, balanslı siyasət deyilən bir şey, o, yalnız o zamana qədər mövcuddur ki, şərait ona imkan yaradır. Bugün artıq tərəf seçmək məqamı yetişibdir. Və İlham Əliyev başa düşür ki, Rusiya öz tərəfdaşlarıyla, öz müttəfiqlərinlə, öz vassallarıyla çox amansız davranır. Ona etibar eləmək olmaz. Mən ona görə bayaq dedim ki, getdi hər yerdən fırlandı, gəldi hara çıxdı Ankaraya. Və bu şəraitdə Rusiyanın təzyiqi artırsa Azərbaycana, Rusiya görəndə ki, İlham Əliyevin tələblərinə əməl eləmir, onu hakimiyyətdən devirməyə qərar verə bilər. Gücü çatar mı, çatmaz mı başqa məsələdir. Amma elə bunun özü bir destabilizasiya anı ola bilər. Hakimiyyətə təhlükə yarandığı halda İlham Əliyev Rusiyaya qarşı gedə bilər əlbəttə. Artıq o özünü qoruma reaksiyasıdır. Stabilliyi pozar, pozmaz, hakimiyyətdən təhlükə yarada bilməz. Rusiya, məncə belə bir sual yoxdur. 100% yarada bilər. Burada mən bayaq gördüm, bizim Qadir İsmailov adlı ailə üzvümüz də sağ olsun yazmışdı ki,
Çox olsun deyir. İlham Əliyevin Rusiyada bir iki dənə villası, bu ondan nə asılılıq yarada bilər ki? Yox, Qadir bəylə deyil. Rusiya istəsə bir gün içərisində Azərbaycanlıların orada hamısını demirəm, 20%-ni deport eləsə, zorla gətirib sərhəddən buraxsa bu tərəfə, həmin gün Azərbaycanda hakimiyyət dəyişəcək. Yəni ölkənin daxilində qarşılıq salmaq Rusiyanın əlində 2 dəqiqəlik şeydir. Yəni mən başqa şeylər demirəm. Açıq hərbi müdaxilə və s. Yəni Rus ayəsindən hər şey gözləmək olar. Amma Rusiyanın əlində daha böyük təsir mexanizmləri İlham Əliyevin özünün, dədəsinin, ailə üzvlərinin haqqında Rus KGB-sinin arxivlərində yatan materiallardır. Bunu heç kəs göz ardı elə bilməz, etməməliyik. Mən şəxsən qəti fikirdəyəm ki, İlham Əliyev öz və nəsil nəzarəti bundan sonra istəsələr də belə Rusiyada qopa bilməzlər, Rusiyada müstəqil ola bilməzlər. Ona görə bizim üçün ən böyük təhlükə Rusiyaya bağlı olan İlham Əliyev hakimiyyətinin özüdür. İkinci tərəfdən İlham Əliyevin hərəkətləri, bayaq mən sual verdim Ərəstun bəyə, sağ olsun öz fikrini dedi. Birisi söz başqa şeydir, əməl başqa şeydir. İlham Əliyev sözdə kiminsə vasitəsilə, ay nə bilim mən danışıq tərəfləriyəm, diyalog tərəfindəyəm, nə bilim, xaricdə yaşayan Azərbaycanlılar müəyyən vətəndaşlarını deyə bilər. Amma əməldə nədir? Dostlar, son vaxtlar Almaniyadan, Avropadan deportasiya olunan bütün vətəndaşlar Azərbaycanda həbs olunub, təqib olunurlar. Əksəriyyət olan haqqında girib en qədər material görə bilərsiniz sosial şəbəkələrdə. 2 gün bundan qabaq xəbər yayıldı ki, Almaniyadan xeyli Azərbaycanlını kütləvi şəkildə deport ediblər. Son vaxtlar istər bu İngiltərədə olsun, istər Avropanın başqa ölkələrində olsun, miqrantlarla bağlı çox böyük problemlər yaranıbdır və miqrantların geri qaytarılması ilə bağlı dövlətlər öz qərarların, qanunlarını ciddiləşdiriblər. Artıq oturum almaq əvvəlki kimi asan deyil. İstəyirəm bunu Azərbaycan vətəndaşları başa düşsün. İlham Əliyev xarici dövlətlərlə Azərbaycanın sərvətlərini, yəni sizin balanızın boğazının çörəyini satmaqla öz siyasi rəqiblərinin geri almaq üçün milyardlar xərcləyir. Qərb ölkələrində bu işdə marağı təbii ki, pula, maddiyə tərəfində olacaqdır. Olmasın 1000 dənə Azərbaycan vətəndaşı, olmasın milyondan Azərbaycan vətəndaşı. Qərbin iş vecdə də deyil. İstəyirəm Azərbaycan xalqı bunun fərqində olsun. İlham Əliyev Azərbaycan vətəndaşlarını elə ki, salıbdır qayçı arasına, iki belə həlqə arasına, iki tərəfli belə buluxuluyublar. Məngəniyə salıblar. Bu yandan qərb sıxır. Bu yandan Amerikada Trump'ı bilirsiniz, mövqeyi necədir miqrantlarla bağlı. Danışıblar, oradan bunlar qovurlar, buradan da bu da sıxır. Yəni arada məhv olan Azərbaycan xalqıdır. Yeri gəlmişkən mən bir məsələ istəyirəm buradan deyinəm. Son vaxtlar bəzi adamlar bu Gültəkin Hacıbəylinin Türkiyədən verilməsi ilə bağlı onu Boraltan hadisəsinə bənzədib ağızlarına gələn yazırlar və bununla da Boraltan o şəhidlərin ruhunu təhqir edirlər. O zamanki o hadisə ilə Gültəkinin Azərbaycana verilməsini eyniləşdirmək üzrə əxlaqsızlıqdır, siyasi naşılıqdır və o şəhidlərin ruhuna hörmətsizlikdir. Ən azı o zaman hamı bilməlidir ki, o zaman verilən Azərbaycan vətəndaşları Stalin kimi bir diktatora, SSR-yə verilir, qırmızı terror imperiyasına verilirdi. İndi isə Gültəkini verirlər özünün hər gün təbliğ elədiyi, sevdiyi İlham Əliyevə və Ramiz Mehdiyevə. Onu belə bəzətmə eləmək üçün o ayıbdır, yeri gəlmişəm, dedim ki, hamı bilsin. Amma hər halda Azərbaycandakı indiki rejimin əməllərindən Ərəstun bəy, yəqin siz də onu açıq görürsünüz. Heç bir əlamət görmürəm mən. Yəni xalqa doğru güya o niyyət deyilsə, o niyyətin özünün belə ifadəsi yoxdur. Və ola bilməz. Mən sizə bu məsələdə zərrə qədər də oponentlik eləmək fikrində deyiləm. Özüm də dedim ki, həm amnistiya ilə bağlı, amnistiyanın bir deyək ki, mümkün aspekti də özünü xalqa çevirmək üçün bu məsələlərlə bağlı ki, mən çox pessimistəm. Niyə pessimistəm? Çünki bu artıq bir ənənədir. 1999-cu ildə mən beynəlxalq təşkilatda işləyirdim.
biz Azərbaycanla Ermənistan arasında bir jurnalistlərin səfərini təşkil eləmişdik. 99-cu ildə mən Ermənistana gedəndə bir Azərbaycanlı jurnalistlərlə. Orada yəqin eşitmiş olarsınız, tanıyarsınız, bir Aleksey Manvelyan var, jurnalist, Azərbaycan dilli. BBC-də, Azadlıq Radiosunda veriliş aparır. Çox mükəmməl də Azərbaycan dilinə malik. Yaxşı səsi var belə. Bəli. Həmin o Aleksey Manvelyanla da biz orada bizi müşahidə edirdik, söhbət eləyəndə sonra da Bakıya gəlmişdi o, həmin proqram çərçivəsində. Aleksey mənə belə bir söz dedi, çox qəribə dedi bunu. Biz ona Alyoşa deyirdik. Dedi ki, mən başa düşmürəm. Siz niyə buradan əsirlikdən gedənlərin hamısını türməyə göndərirsiniz? Bu ermənilər, baxın ha, ifadəyə baxın. Bu ermənilər heç bir nəfəri də mühakimə eləmirlər. Yadınızda da Heydər Əliyevin dövründə Ermənistanda əsirlikdən gələnlərin hamısını dövlətə xəyanət maddəsinə mühakimə edirlər. Bu Azərbaycan xalqına münasibətin təzahürüdür, Qurban bəy. Bunu dəyişmək lazımdır. Xalqa münasibət dedikdə amnisiya ilə baş aldatmaq lazım deyil, nə bilim, ay gəlin, barışıq eləyək, nə bilim, siz də bu xalqın birisi. Bunu əməldə göstərmək lazımdır. Əməldə isə bu görünmür. Ona görə dedim ki, niyyət. Niyyət ortada olmalıdır. Niyyət nədir? Əməldir. Mən niyyəti sizə bilsin nə deyə bilərəm? Biz bir dəqiqə nələr vəd eləyə bilərəm sizə, Qurban bəy. Deyə bilərəm ki, verilişi qutaraq, siz oradan maşın götürün, okean üstündən sürün gəlin Amerikaya, buradan uçaq gedək Marsa, yeyib içək orada. Nə deyirsin, ağla gəlməz, ən belə sərsəm şeylər vəd eləyə bilərəm. Amma niyyət hərəkətlə, əməllə ifadə olunmalıdır. Bunu biz görmürük. Niyyətə və əmələ konkret misal təqdim edəcəm dostlar, hamı diqqət ekrana. Azərbaycan xalqı bu seçkilərin keçirilməsindən narazı olsa, öz səsini ucaldar. Cənab Prezident, şəxsən mən, Şoğalan kənd sakini Qafarov Abidinoğlu etiraz sesimi ucaldıram. Qanun pozuntusu baş verib, Xəzər rayon sakinlərinin haqqını tapdalayırlar. Bu belə olmamalı. Diqqətlə qulaq asın dostlar, xahiş edirəm. Hamı diqqətlə qulaq asın. Bu kadrlar Abid Qafarov Bakıda olanda sonuncu parlament seçkilərində seçilir. Təkrar. Əgər Azərbaycan xalqı bu seçkilərin keçirilməsindən narazı olsa, öz səsini ucaldar. Cənab Prezident, şəxsən mən, Şoğalan kənd sakini Qafarov Abidinoğlu etiraz sesimi ucaldıram. Qanun pozuntusu baş verib, Xəzər rayon sakinlərinin haqqını tapdalayırlar. Bu belə olmamalıdır. Sona qədər gedəcəm. Geriyə yol yoxdur mənim üçün. Eşitdiniz? Budur, yəni əməl budur. İlabəliyə çox şey deyə bilər. Əgər narazıdırsa xalq səsi uzatsın. Xalqın buyruğu olmuş ki, Abid Qafarov xalqdır da, mən xalq edim, nərəsə mən xalqdır da. Bəs biz hər gün səsimizi uzatmırıq. Tədbir nədir? Ərəstun oruçlu, ki, bu hakimiyyətə adam olmaq yolunu görsədir. Götürürlər Ərəstun oruçlunun haqqında cinayət qaldırırlar. Mən bəli, mən deyək ki, mən heç, mənim də əsim üstürüdür. Mənim haqqımda nə eləsin, nəzə bir düz eləyirlər. Ərəstun oruçlu, bəlkə də bu hakimiyyətin yeganə qurtuluş yoludur. Hələ də özləri anlamırlar. Buradan deyirəm ha. Ərəstun oruçlu bəlkə də bu rejimin, bu hakimiyyətin, bütün xalqın, bəlkə də yeganə qurtuluş yoludur. Sabah xalq girəndə divara, özdə hansı divara? Əskər tualetinin divarına, Çavuşesk arvadı kimi ki, güllələmək üçün, onda bəlkə Ərəstun oruçlunu dinləyə xalq, ağın qalır ki, sakit, güllələməyin. İcazə verin, məhkəmə qarşıda yansınlar. İlham Əliyev Ərəstun oruçlu haqqında cinayət qaldırır. Siz nədən, nə barışıq, nə milləti dönmək, siz nə danışırsınız? Bu rejimin, diktaturaların hamısının obyektiv bir idarəsi qanunluğu var. Bu barama qurdu effekti mütləq yaşamalıdır. Bütün diktatorların sonu barama qurdudur. Mütləq o qədər qapanacaq ki, özü öz sistemi içində məhv gedəcəkdir. Bunun başqa bir yolu yoxdur. Azərbaycanda vəziyyətin nə bilim seçki ilə dəyişəcəyinə, islahatın dəyişəcəyinə inanmaq sadəlövhlükdür. Amma və lakin bilirsiniz ki,
5 il, 10 il bundan qabaq, 15 il bundan qabaq şəxsən mən özümlə dəfələrlə deyirdim. Hətta 2018-ci ildə mən bütün dünya Azərbaycanlarını üzr istəyirəm, bu mən sözünü deyəndə də bəzi yoldaşlar mənə irad bildirirlər. Amma olan şey deməliyəm də. Biz Adəfid Maliyyəsi olaraq 2018-ci ildən başlayaraq ya al ya get kampaniyasını başladıb dünya Azərbaycanlarını İlham Əliyev üstünə qaldıranda şəxsən çoxumuz inanmırdıq ki, Qarabağ alınır. Qarabağın alınmasına ən azından mane olmaz. Amma görürsünüz, tarixi şərait elə bilmir ki, o siyasi vəziyyət elə dəyişdi ki, İlham Əliyev məcbur qaldı, axını qoşulsun, getsin Qarabağın azadlığı uğrunda xalqa mane olmasın. Mane olmadı və özü rəhbərlik elədi müəyyən prosesləri. Bu görə də mən şəxsən istisna eləmirəm ki, yenə də tarixin elə bir situasiyası yarana bilər ki, İlham Əliyev bu dəfə doğrudan da dərk eləsin, anlasın ki, o xalqdan başqa yapışacağı güc yoxdur. Onu xalqdan başqa qoruyacaq güc yoxdur. Ola bilər. Amma hələ halda mən Ərəstümə görmürəm. Sən necə görürsənmi İlham Əliyev nə vaxtsa bu adını ata bilsin? Qurban bəy, mən onu görmürəm. Siz fərd olaraq mənim imkanlarımı çox yüksək qiymətləndirdiniz. Amma düşünürəm ki, ümumiyyətlə institusional yanaşma lazımdır məsələyə. Məsələn, bugün Azərbaycan Xalq Parlamenti var. Biz görürük ki, o hədəf alınır. 5 rəyasət heyəti üzvündən biri həbs atılıb, ikisinə cinayət işi qaldırılıb. Sual olunur ki, bu Xalq Parlamenti Azərbaycan insanlarının səsi ilə, iradəsi ilə seçilmiş bir qurumdur. Və məhz Azərbaycan insanı Azərbaycan seçicisi qarşısında hesabatlıdır. Buna, bu baskılarla nə əldə eləmək istəyirsiniz? Mən burada bütün bu deyilənlərə bir sualla yekunlaşdırmaq istəyirəm. Bir yaxşı-yaxşı fikirləşin. Bəlkə yandırdığınız körpü bir gün geri qayıtmalı olacağınız körpüdür. Bu sualın üzərində düşünsələr pis olmaz. Gözəl sualdır. Ümid edirəm ki, bu sualla yekunlaşdıraq bugünkü söhbətimizi. Yola gəsə düşünməyə. Başqa bir sözünüz var mı? Sözüm xalqımadır. O xalqla hesablaşırlar ki, o iradə ortaya qoyur. O xalqla hesablaşırlar ki, o güc ortaya qoyur. Güc dedikdə, əstəğfurullah, mən yenə də düz artıq iş açıblar, onun əhəmiyyəti yoxdur. Mən fiziki güc, kobud güc nəzərdə tuturam. Məhz xalqın özünə inamını, öz gücünü. Və bunun üçün bir xalq olaraq müəyyən bir, belə deyək, iradə ortaya qoyulmalıdır. İradə ortaya qoyulmasa, heç vaxt, heç kim bizlə hesablaşmayacaq xalq olaraq. Nə İlham Əliyev, nə özünə ən demokrat deyən insan, sabah Ərəs Noruzlu mələk donunda gəlib sizin İraq olsun, hakimiyyətinizin başına çıxsa, xalqdan təpki görməsə, o da dönüb olacaqdır İlham Əliyev kimi və yaxud başqası kimi. Ona görə cəmiyyət, hakimiyyət balansı daim mövcud olmalıdır. Bugün bunu həyata keçirməyə çalışan partiyalar var, qurumlar var. Mən heç birinə iradəm, fikrim yoxdur. Amma biz, mən də o cümlədən Azərbaycan Xalq Parlamentini təmsil edirik. Onun ətrafında nə qədər söz-söhbət yaradırlar, nə edirlər, özləri bilərlər, onlar mənasız şeylərdir. Mən xalqımı Xalq Parlamentinə etimad göstərməyə, onun ətrafında birləşməyə dəvət edirəm. Bundan sonrası o parlamentin üzvlərinin və rəhbərlərinin məsuliyyətidir. İnanıram ki, biz öz gücümüzə inansaq, ölkəmizi dinç yolla dəyişə biləcəyik. Mən inanıram buna. Ona görə hər kəsi fəal olmağa çalışır, çağırıram. Bu qədər. Təşəkkürlər. Təşəkkürlər Rəsul bəy. Minnətdaram sizə, çox sağ olun, var olun. Mən təşəkkür edirəm. Sizə də, izləyicilərə də sağ olun. Təşəkkürlər. Mən Azərbaycan Maliyyəsi adına Rəsul bəyə təşəkkür edirəm. Bir daha sağ olsun dəyərli söhbətinə görə.